Salam, hər vaxtınız xeyir olsun dostlar. Bugün mənim ekranımın qonağı gibrid rozalardır. Mən bugün gibrid rozalara il ərzində qulluq və onlarda olan xəstəliklərin aradan götürülməsi haqqında bəzi məlumatları vermək istəyirəm. Məlumatlara keçməzdən əvvəl kanalıma yeni abunə olan dostlarıma çox-çox təşəkkürümü bildirirəm. Onlara kanalıma xoş gəldin deyirəm. Abunəsiz baxan dostlara isə kanalıma abunə olmağı və zvonuq işarəsini də vurmağı məsləhət bilərdim ki, çəkdiyim videoları vaxtında izləmiş olsunlar. Beləliklə, mən gibrid rozalara əvvəlcə qulluq haqqında bəhs etmək istəyirəm. Dostlar, rozalara hər zaman yazın əvvəlində kompleks vitamin udabrinyalardan istifadə olunmalıdır və istifadə edirəm də. Deyərdim ki, onun tərkibində azot, kali, fosfor, bütün udabrinyalar vardır. Bir dəfə yazın əvvəlində istifadə edirəm, sonra isə belə bir gözəllikləri əldə edirəm. Dostlar, gibrid rozalar məndə 4 ildən yuxarı olduğuna görə mən bu il müşahidə etdim ki, onların yarpaqlarında qara toçqalar əmələ gəlibdir. Bu, mənim ən gözəl sevdiyim rozalarımdan, gibridlərimdən biridir. Ən çox da bu rozamda qara toçqaların əmələ gəldiyini və baxın, yuxarıda yarpağının saralmasını müşahidə etdim. Yəqin ki, sizdə də rozalar çox ildirsə həyətinizdə, siz də onu müşahidə etmiş olarsınız. Mən ən birinci məsləhət nəyə bilərdim? Əgər rozanız varsa, istər gibrid olsun, istər adi roza olsun, əvvəlcə rozalar açıb butonları solan vaxtı mütləq onun yarpaqlarının kökünə tökülməsinin qarşısını alın. Buton tökülməyə başlarkən onları başını qırın və bir kənara atın ki, ləçəkləri, yarpaqları gülün kökünə tökülməsin. O töküldükdə kökündə qripki əmələ gətirir, xəstəlik əmələ gətirir. Bir neçə il mən burada olmadığıma görə mənim güllərimin ləçəkləri kökünə tökülübdür. Baxın, ikinci bir xəstəliyi artıq ləçəklərin üzərində, uclarında qurumalar əmələ gəlir. Baxın, butonun özündə də vardır. Bu da dediyim kimi ləçəklərin kökünə tökülməsində, yarpaqların kökünə tökülməsindən irəli gəlir. Bu rozamda ola bilsin ki, ətrafında yolka da var, marjevika da var. Bu, əsasən ondan da ola bilər, çünki o kislidir, bu da az kisli xoşlayır, ondan da ola bilər. Ona görə də mən bunun qarşısını almağı qərara verdim və gibrid rozalarımın dezinfeksiya olunmasını etdim. Dostlar, bunun üçün mən fitosparindən və fitavirindən, bir də ki, rozalar üçün tapazdan, o bugün məndə yoxdur, var idi, işlətmişəm. Tapaz deyərdim ki, ən gözəl rozalar üçündür. Fitosferin, fitavirin isə bütün ağaclar, güllər üçün deyərdim ki, vredicilər üçün, yəni yeyən gülləri, ağacları yeyən həşəratlara qarşı, qripki xəstəliyinə qarşı, bakteriyalara qarşı, kökünün çürüməsinə qarşı, qara toçqalara qarşı ən gözəl vasitədir. Fitosparin də, fitavirin də bio yazıldığına görə deyərdim ki, ximikatda deyil, tamamilə təbii bir preparat olduğuna görə hər kəs istifadə edər. Bütün güllərə, bütün ağaclara, bütün bitkilərə istifadə edə bilərsiniz. Baxın, fitavirimdə bio sözü yaşıl hərflə yazıldığına görə təbii olduğu açıq aydın ortadadır. Əgər sizdə də ağaclarınızda tək rozadan söhbət getmir, bütün bitkilərdə, bütün güllərdə, əgər hər hansı bir dəyişiklik hiss edirsinizsə, bu preparatlardan istifadə edə bilərsiniz. Çox gözəl preparatdır, istifadə etmişik və lazım gələndə istifadə də olunur.
Baxın, bu da mənim hibrid olmayan rozamdır. Bunu mənə qonşum veribdi bir budağını. Özüm calaq etmişəm. Yeri gəlmişkən, o səsi kəsilən videoda mənim calaq, hibridlərin calağı var idi. Onu siləsi oldum. İnşallah bir gün mən hibrid rozaları necə calaq etmək lazımdır, onu da sizlərlə bölüşmək istəyərdim. Bu adi roza çox asan əmələ gələn rozalardan olduğuna görə adi qaydada əkirik, bastırırıq, əmələ gəlir. Hibridlərin calağı isə bir qədər çətin əmələ gəldiyinə görə inşallah mən onları sizlərlə bölüşərəm, etmişəm və onları da sizlərə göstərərəm bir gün inşallah. Dostlar, xəstəliklər haqqında bu qədər. Hibrid rozalara qulluğa gəldikdə isə hibrid rozalara mən hər zaman rozalar üçün olan Udabrenyadan yaz qabağı mütləq istifadə edirəm və Udabrenyanı ildə 2 dəfə, 3 dəfə istifadə edirəm və həmçinin də xəstəlik varsa dediyim preparatları da istifadə edirəm. Onlardan bir neçə gün sonra isə vitaminli udabrenyalardan da istifadə edirəm. Və hal-hazırda, baxın, bayaq göstərdiyim xəstə gülün indiki butonlarıdır. Artıq deyərdim ki, 3 dəfə etdikdən sonra gül tamamilə canlanıbdır. Bu isə mənim yeni məxmər rozamdır. Bu da rozanın, xəstə rozanın yanında keçin il bastırdığıma görə onun yarpağının xəstəliyi bir qədər bu rozaya da keçmişdi. Hal-hazırda çıxan yarpaqlarında baxın, yaşıl su onun etdiyim həmin preparatın rəngidir yarpaqlarında. Hal-hazırda yeni yarpaqları çıxıbdır və sap-basağlam, çox gözəl görünüşdə gülü də deyərdim ki, sap-basağlam çıxdı. Keçən səfər bir qədər fərqli idi. Bu da bayaq göstərdiyim xəstə rozanın butonudur. Artıq sağalıb və belə bir gözəl görünüş alıb. Ucu quruyan rozanın butonlarıdır. Artıq sap-basağlam olub. 2 dəfə vurduqdan sonra çox gözəl təsir etdi və mən çalışıram artıq kökünə yarpaq və butonun ləçəkləri tökülməsin. Siz də onun qarşısını alsaz, gülünüz tamamilə sağalacaqdır. Bir də ildə bir neçə dəfə çalışın ya rozalar üçün, ya da kompleks udabrenyadan istifadə edin. Amma yayın orta aylarında mən çalışıram payıza yaxın azotdan istifadə etməyi. Fosfor və kalidən istifadə edin. Yazın əvvəli isə bütün fosfor, kali, azot hamısı bir yerdə kompleks olan udabrenyadan istifadə edirəm. Hər kəsə də məsləhət görərdim. Dostlar, bir də yaz qabağı və payızda mütləq onu edirəm. Kökünü torfla dolduruyorum. Torfdan çox istifadə edirəm güllərə. Çünki torf təbiidir. Otların çürümüşündən əmələ gələn, navozu əvəz edən vasitədir. Əgər siz navozdan istifadə edəcəksinizsə, quru olsun, 5-6 ayın navozu olsun, həm də quru olsun. Çünki yaş olarsa onun kökünü yandıra bilər. Mən torfdan istifadə edirəm, payızda mütləq. Rusiya soyuq olduğuna görə torfdan kökünü torfla yaxşı-yaxşı doldururam və sonra isə hər bir rozamı bağlayıram üstünü ki, maroz dondurmasın. Yəqin ki, o bağlamaq Azərbaycana aid deyil. Amma Rusiyada yaşayanlar mütləq rozanı bağlamalıdırlar ki, kökünü, həm kökü, həm də gülün özü maroz vurub dondurmasın. Amma Azərbaycanda qorumaq üçün torfdan və yaxud da navozdan istifadə edib onun kökünü isti saxlamaq üçün istifadə edin. Amma yenə deyirəm, quru olmalıdır. Yaş navozdan istifadə etmək qəti surətdə qadağandır, olmaz. Əslində, dostlar, çalışıram təbii vasitələrdən çox istifadə edim. Amma lazım olanda başqa vasitələrdən də istifadə etmək lazımdır. Beləliklə, dostlar, inşallah gələn videolarımda calaq haqqında istəyərdim ki, sizləri
necə qibritlərə cala gedək, onu sizlərlə bölüşüm. Hələlik sağ olun deyirəm, salamat qalın, göz haqqınızı halal edin. Hər kəsə can sağlığı arzulayıram, belə gözəl, təravətli güllər hər kəsə nəsib olsun deyirəm.